İnfo xəbər kanalından hər kəsi salamlayırıq. Bu cür xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla ABŞ Prezidenti Joseph Bidenin görüşəcəyi tarix açıqlanıb. Konkret az bu barədə Reuters agentliyinin istinadən xəbər verir. Məlumata görə liderlərin görüşü bazar günü oktyabrın 31-də baş tutacaq. Görüş zamanı ABŞ istehsalı olan taktiki qırıcı təyyarələr və müdafiə sahəsində əməkdaşlıq məsələlərinin müzakirə olunacağı bildirilir. Qeyd edək ki, Türkiyə və ABŞ prezidentləri böyük 20-li ölkələri liderlərinin Roma samitində iştirak edir. Paşinyan hakimiyyətinə etiraz edənlər İran bayrağını qaldırıblar. Konkret az erməni mətbuatına istinadla xəbər verir ki, bugün Rəvanda hökumətə qarşı miting keçirilib. Miting iştirakçıları Paşinyana və hökumətə qarşı müxtəlif şüarlar səsləndiriblər. Etirazçıların əllərində erməni bayrağı ilə yanaşı İran bayrağı da olduğu görünür. Bu da İranla Ermənistanın həqiqətən dırnaq arası qardaş olduğunu göstərir. ABŞ-ın Los Angeles şəhərində 1982-ci ildə Türkiyə diplomatı Kamal Arıkanı qətlə yetirən erməni terrorçu Asala üzvü Ambik Sasunyanın həbsdən azad edilməsi qərarını pisləyirik. Bir terrorçunun azadlığa buraxılması təhlükəli olmaqla yanaşı, terrorçuluğun təşviq edilməsinə xidmət edir. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsindən Qaynar İnfoya verilən məlumata görə, bunu idarənin rəisi Leyla Abdullayeva erməni terrorçu Ambik Sasunyanın həbsdən azad edilməsinə münasibət bildirərkən deyib. Abdullayeva bildirib ki, həbsdə olarkən 2012-ci ildə Hayzin Vor adlı erməni hərbi jurnalına verdiyi müsahibəsində Sasunyanın erməni əskəri olduğu və Azərbaycanın o zaman işğal altında olan Qarabağ ərazisində döyüşməyə hazır olduğunu bildirməsi bu terrorçunun heç də islah olmadığını nümayiş etdirir. Ermənistan Kiyevdə yayılmış məlumata əsasən bu ölkədə olduğu bildirilən terrorçunun hər hansı şəkildə qəhrəmanlaşdırılması cəhdlərinin qarşısı alınmalıdır. Rusiya və Türkiyə Xarici İşlər Nazirləri Sergey Lavrov və Mevlut Çavuşoğlu arasında görüş başlayıb. Görüş 20 ölkələrinin dövlət və hökumət başçılarının samiti çərçivəsində keçirilir. Rusiya Xarici İşlər Nazirinin rəhbəri Sergey Lavrov və Türkiyə əməkdaşı Mevlut Çavuşoğlu arasında görüş başa çatıb, bu barədə Rusiya Xarici İşlər Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, görüşdə Balkanlar və Cənubi Qafqazdakı vəziyyət müzakirə edilib. Eyni zamanda 3+3 regional mexanizminin işə salınması perspektivləri gündəmə gətirilib. Tərəflər Balkanlarda və Cənubi Qafqazda vəziyyətin daha da sabitləşdirilməsi üçün iki ölkənin səylərinin əlaqələndirilməsinə diqqət yetirib. Bosniya nizamlamasının təşviqi üçün birgə addımlar, o cümlədən çox tərəfli formatlardan istifadə məsələləri müzakirə olunub. Azərbaycanın əməkdar artisti Mehriban Xanlarovaya İrana giriş qadağan edilib. Amiya Az xəbər verir ki, sənətçi özü Olay Azad saytına müsahibəsində bunu qeyd edib. Qadağam davam edir. Sadəcə bir az dayanmışam, nazirlik dəyişəndən sonra rəsmi olaraq müraciət etməmişəm. Qadağanın əsaslı bir səbəbi yoxdur. İranlılar mənimlə sənətçi olaraq salamlaşırdı, yaxınlaşırdı. Sonra nə olduğunu bilmirəm. Ora həkimə check-up-a gedirdim. Yoxsa maraqlı nə var ki? İrana getdin, başını bağlayırsan, həyat dayanır. Hətta bir dəfə məni sərhəddən buraxıblar. Keçəndən sonra təzədən geri qaytarıblar ki, olmaz deyə əməkdar artist bildirib. Ermənistanda istəyirlər ki, pasportlarda doğum yeri kimi şəhər yazılsın. Qarabağ separatçıları isə hesab edirlər ki, xarici ölkələrə səfərlərdə bu onlar üçün problem yarada bilər. Məhz pasportlarla bağlı sözü gedən yenilik Ermənistanda əməlli başlı narahatlıq yaradıb. Azadlıq radiosunun erməni bürosuna danışan separatçıların nümayəndəsi David Babayan bu dəyişikliklərə etirazını bildirib. Doğum yeri kimi Ermənistan Respublikası yazılması ən yaxşı variantdır. Ola bilər ki, bəzi vətəndaşlar pasportlarında doğum yeri kimi şəhər və kəndləri qeyd etdikdə viza ala bilməsinlər. Bu məsələlərlə bağlı bizim böyük problemlərimiz var deyə Babayan vurğulayıb. Layihənin rəhbəri Natsakan Bıçaqcan isə bildirib ki, vətəndaşlara doğum yeri kimi ya yaşadığı ərazini, ya da doğulduğu yeri yazmaq icazə veriləcək. Məsələn, vətəndaş özü müraciət etsə ki, doğum yeri kimi Rusiya yox Moskva yazın, bu zaman elə də qeyd olunacaq. Separatçılar isə bundan da narahatdırlar, çünki
vətəndaş pasportunda doğum yeri kimi Xankəndi şəhərini yazdırsa, o zaman xaricə səfər edə bilməyəcək. Siparatçı David Babayan bu məsələdə də Azərbaycanı ittiham edib. Azərbaycan lobbiçilik edir. Müxtəlif ölkələrə tapşırır ki, Qarabağdan olan ermənilərə viza verməsinlər. Bu problem inkişaf etmiş ölkələrdə belə qarşılanmışıq. Buna görə də ən doğrusu pasportlara Ermənistan Respublikası yazmaqdır, deyə Babayan əlavə edib. Qeyd edək ki, layihə müəlliflər artıq Ermənistan Xarici İşlər Nazirliyində müsbət rəy aldıqlarını açıqlayıblar. Xatırladaq ki, Ermənistan əhalisinin də Qarabağdakı separatçıların da pasportları eynidir. Yəni, Qarabağ separatçıları da Ermənistan vətəndaşları kimi xaricə viza almaqla səfər edirlər. Üçüncü şərəfli görüş Soçi'da baş tutacaq, deyə Rusiya mətbuatı xəbər yayıb. Putin görüş yerini niyə Moskvadan uzaqlaşdırdı? Azərbaycan, Ermənistan və Rusiya liderlərinin Soçi'da görüşəcəkləri barədə informasiya görünür. Müəyyən qədər reallığa kitirir, deyən politoloq Məhəmməd Əsədullahzadə görüşün niyə məhz Soçi'da keçiriləcəyindən də danışıb. Bizim media açıqlamasında politoloq bildirib ki, buna qədər Rusiya lideri Putin regional məsələlərə əsasən Soçi'da müzakirə edib. Belə ki, bundan əvvəl İsrailin baş naziri Türkiyə prezidenti ilə də Soçi görüşlərini xatırlatmaq olar. Bundan əlavə, Soçi'da dəfələrlə Azərbaycan, Ermənistan və Rusiya liderlərinin də görüşü olub. Yəni, üç tərəfli görüşün Moskvada yox, Soçi'da keçirilməsində başqa ciddi səbəb görmürəm. Bu görüşdə əsas müzakirə mövzusu nə olacaq? Bu görüşdən sonra demək olarmı ki, bölgədə müharibə təhlükəsi yığışdırılacaq və tərəfləri qani edən sülh müqaviləsi imzalana bilərmi? Görüşdə 10 noyabr və 11 yanvar razılaşmalarının həyata keçirilməsi, sərhədlərin delimitasiya, demarkasiya prosesi, Zəngəzur dəhlizi, bir də Azərbaycan üçün əsas vacib olan Qarabağdakı qanunsuz erməni silahlı birləşmələrinin ləğvi məsələsi masaya yatırılacaq. Düşünürəm ki, delimitasiya və demarkasiya prosesində tərəflər müəyyən qədər razılığa gələ bilərlər. Çünki Rusiya prezidenti də bu məsələdə vasitəçi olduğunu və xəritələrin mövcudluğunu qeyd edib. Amma görüşdə sülh müqaviləsinin imzalanması reallaşmayacaq. Sülh müqaviləsinin imzalanması üçün əvvəlcə yerdə qalan problemlər həll olunmalıdır. Bu səbəbdən yalnız detallar müzakirə ediləcək və sülhə aparan müəyyən öhdəliklər var ki, onlar yerinə yetirilməlidir. Məhəmməd Əsədullahzadə baş nazir müavinlərindən ibarət birgə komissiyanın da sərhədlərin müəyyənləşdirilməsi və kommunikasiyaların açılması istiqamətində çalışdığını yada salıb. Həmçinin bu çərçivədə müəyyən razılaşma olmasaydı, liderlərin görüşünə ehtiyac yaranmazdı. Soçidə sərhədlərin delimitasiyası ilə bağlı müəyyən sənəd imzalana bilər, lakin sülh müqaviləsinin bağlanması hələ uzaqdadır. Son günlər Ermənistan mətbuatında Rusiya, Ermənistan və Azərbaycanın iştirakı ilə yeni sənədlərin imzalanmasının mümkünlüyü ilə bağlı çoxlu söhbətlər gedir. Eyni zamanda bu sənədlərlə mümkün Zəngəzur dəhlizinin açılmasına daha çox diqqət yetirilir. Rusiyalı politoloq Oleq Kuznetsov ANN-ə müsahibəsində regionda baş verənlər və Zəngəzur dəhlizinin Kreml üçün nə qədər önəmli olması barədə danışıb. Bu yaxınlarda bir sıra erməni kibləri yazırdı ki, noyabrda Azərbaycanla Ermənistan arasında Rusiyanın iştirakı ilə sülh sazişi imzalanacaq. Sizcə bugünkü şəraitdə belə məzmunlu müqavilə imzalamaq nə dərəcədə mümkündür? Bunun üçün hər hansı ilkin şərtlər varmı? Şəxsən mən prinsipcə erməni kivlərini adekvat məlumat mənbəyi hesab etmirəm. Xüsusən də bu məsələdə. Çünki söhbət əvvəlcə Ermənistanın bəzi Telegram kanallarından gedirdi. Onların xəbərləri daha sonra təkcə erməni deyil, digəri kütləvi informasiya vasitələrində də dərc olunurdu. Eyni zamanda heç kim xəbər müəllifinin köçəriyən və ya Paşinyan tərəfdarı olduğunu öyrənmək üçün ilkin mənbəni yoxlamağa can atmadı. Çünki bunun sırf daxil erməni informasiyası ötürməsi olduğunu istisna etmək olmaz. Məqsəd də ötən ilin payızında Ermənistan ordusunun Qarabağda məğlubiyyətinin birinci il dönümü və Qarabağda təşkəs və bütün hərbi əməliyyatlar haqqında üçtərəfli bəyannamənin imzalanmasının il dönümü ərəfəsində Ermənistanın baş naziri Nikol Paşinyanın əsəblərini tarıma çəkmək ola bilər. Bu məlumat əvvəldən sağ ola bilərdi, lakin Panorama saytındakı bir çox grotesk xəbərlər kimi birdən-birə gözlənilməz rezonans qazandı. Aydındır ki, Azərbaycan mətbuatı bu xəbəri ona görə ələ keçirdi ki, sizin ölkənizdə, amma Ermənistanın hərbi məğlubiyyətindən sonra siyasi qələbənin dadını tam hiss etmək istəyir. Amma bu dad hələ də gəlmir. Xalqın səbri getdikcə tükənir və xalq qələbənin tam olub-olmadığını bilmək istəyir. 3-4 ay əvvəl yazmışdım ki,
Ermənistan Konstitusiyası və qanunvericiliyinə görə Qarabağ bu ölkənin bir hissəsidir və odur ki, Qarabağın sahibliyi məsələsi ilə bağlı referendum keçirilənə qədər erməni hakimiyyəti Konstitusiya islahatına və ya heç olmasa Azərbaycanla sülh danışıqlarına və sərhədin demarkasiyasına de yure hazır deyil. Bu referendum çətin ki, könüllü keçirilsin, çünki həmin an ölkədə yenidən daxili siyasi xaos hökm sürəcək. 6 ay əvvəl yazmışdım ki, Azərbaycan yeni sərhəd müharibəsinə hazırlaşmalıdır. Ən azı bir tərəfli sərhəd xəttinin yaradılması üçün hərbi əməliyyata başlamalıdır. Mən hələ də bu fikirdəyəm. Səmimi olaraq etiraf etməliyik ki, Paşinyan Azərbaycanla Qarabağ üzrə danışıqlar prosesində iştirakdan yayınmaq üçün hər bir şans və fürsətdən çox məharətli istifadə edir.